hansısa bir deputat, da adını çekmiyorum, öten sefer çekmiştim, demişti ki prezidentin verdiği serencamı, fermanı mən pozmuşam, daha doğrusu belə deməmişdi, təqribən bunu oxşar, düz iş görmüşəm, əcəb eləmişəm, yaxşı eləmişəm. Və mən də sual vermişdim ki, hüquq mühafizə orqanlarına ki, əgər bunu başqa bir adam demiş olsaydı, onu nə gözləyərdi, ona nə ola bilərdi? İndi, deməli, Mehdiyevin kürəkəni həbsxanadan çıxıb 15 gün. Hərçənd mən inanmıram ki, o həbsxanada yatıb 15 gün. Çünki heç kim mənə, heç kimə inanmaq məcburiyyətində deyiləm. Heç kim də məni inandırmaq məcburiyyətində deyil. Və çıxan kimi həbsdən, elə həbsxananın darvazası ağzında deyir ki, mən kimlərisə cəzalandıracağım. Yenə sual vermək istəyirəm hüquq mühafizə orqanlarına. Görəsən, ümumiyyətlə bir söz deyim, Allah bütün həbsxanada yatanların qapısını açsın. Sağ salamat evlərinə, ailələrinin üstünə dönsünlər. O cümlədən Tofiq Yaqublu da. İndi mən sual vermək istəyirəm hüquq mühafizə orqanlarına. Əgər Tofiq Yaqublu həbsxanadan çıxan kimi, həbsxananın darvazası ağzında desəydi ki, mən cəzalandıracağım kimlərisə, o nə gözləyərdi? Bu birisi bu ağır sözdür. Hələ çıx bir özünə gəl, sonra kimlərisə hələ qorxu gəl. Mən Tofiq Yaqublunu tanımıram. Üzünü də görməmişəm. Sosial şəbəkələrdə görmüşəm. Amma əgər bu adam bunu demiş olsaydı, bilirsiniz nə gözləyərdi? Elə həbsxananın qabağında əgər bu sözü desəydi ki, mən kimlərsə cəzalandıracağım, dərhal bunu içəri salardılar və cibində yoxlanış aparardılar və cibində bir tondan artıq kokain, heroin, nəşə tapardılar. Sonra evində axtarış aparıb tapardılar onun evindən. Qırıcı təyyarələr, tanklar, BTR-lər, nə bilim nələr və nələr və nələr. Təzən bir də 10-15 il və yaxud da ki, ömürlük həbs cəzası verərdilər. Və sübut eləməyə də çalışardılar xalqı ki, bu, həqiqətən bu işlərdə bunun əli var.